Qubadlı rayonu ərazisində Dövlət Sərhəd Xidmətinin yeni hərbisi kompleksi xidməti istifadəyə verilib. Mərasimdə çıxış edən Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev işğaldan azad olmuş ərazilərimizdə xidmətin növbəti hərbi hissəsinin xidməti döyüş fəaliyyətinə başlaması münasibətilə şəxsi heyəti təbrik edib. Çıxışda Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Müzəffər Ali Baş Komandanlığı, xalqımızın yenilməz milli ruhu, silahlı qüvvələrimizin qəhrəmanlığı və peşəkarlığı sayəsində düşmən üzərində böyük qələbənin əldə olunması, vətən müharibəsində sərhədçilərin döyüş tapşırıqlarını uğurla icra edərək, şücaət və igidlikləri ilə qəhrəmanlıq sənnamələri yazdıqları vurgulanıb. Ölkəmizin ərazi bütövlüyünün bərpa olunmasından və sərhədlərimizin işğaldan azad edilməsindən sonra bu ərazilərdə sərhəd mühafizə fəaliyyətinə başlanılması, zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması, hərbi qulluqçuların xidməti şəraitinin və sosial təminatının yaxşılaşdırılması üzrə ardıcıl tədbirlərin həyata keçirildiyi qeyd olunub. Görülən işlər çərçivəsində növbəti hərbi hissənin xidməti döyüş fəaliyyətinə başlamasının sərhəd mühafizəsinə ali dövləti diqqətin daha bir təzahürü olması bildirilib. Vətən müharibəsində tarixi qalibiyyətdən daha da ruhlanan, düşmən tapdağından azad olunan, müqəddəs sərhədlərimizin toxunulmazlığının təmin edilməsi şərəfini daşıyan Azərbaycan sərhədçilərinin Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi altında ölkəmizin ərazi hüdudlarının mühafizəsi üzrə tapşırıqları bundan sonra da layiqincə yerinə yetirəcəkləri xüsusi qeyd olunub. Tədbir çərçivəsində vətən müharibəsində şücaət və qəhrəmanlıq göstərərək Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı azad olunmasında fərqləndiklərinə görə Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev tərəfindən təltif edilən hərbi qulluqçulara orden və medallar təqdim olunub. Sağ ol, Azərbaycan Respublikasına xidmət edirəm. Cəbrayılın və Zəngilanın azad olunmasına görə medalları ilə başlayıcınad Rəhmanov Rəhman Tofiyoğlu. Təbrik edirəm. Sağ ol, Azərbaycan Respublikasına xidmət edirəm. Asış mərasimindən sonra hərbi hissədə qərargaha, xidməti və inzibati otaqlara, zabit heyəti üçün yaşayış evlərinə, əsgər yataqxanasına, yeməkxanaya, hamam, camaşırxana, ərzaq, əşya, geyim, yanacaq və silah anbarlarına, avtomobil parkına, döyüş texnikasına və silah sursatlara baxış keçirilib. Daha sonra Qubadlı Əlahiddə Sərhəd Diviziyasının rəhbər heyətinin iştirakı ilə xidməti müşavirə keçirilib. Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin verdiyi tapşırıqların icra vəziyyəti, xidməti ərazidə mövcud olan əməliyyat şəraiti və görülən tədbirlər haqqında vəzifəli şəxslərin məruzələri dinlənilib. Dövlət sərhədinin müdafiəsi və mühafizəsi istiqamətində həyata keçirilən tədbirlər yüksək qiymətləndirilib. Hərbi hissə və bölmələrin döyüş hazırlığının daha da yüksəldilməsi və şəxsi heyətin təhlükəsizliyinin təmin edilməsi üzrə görülən işlər yoxlanılıb. Sərhəd döyüş məntəqələrində xidmət aparan sərhədçilərlə görüşülüb. Hərbi qulluqçuların xidməti döyüş və məişət şəraitlərinə baxış keçirilib.